Kanalımızın adı neydi? Ben şimdi yakalamam bana. Ya bunu azet edemeliyim mi? İzin var. Hürmetli tamoşaçılar. Ya izleyen bizim kanalımızı izleyen tamoşaçılara, yani biz bugünler Azərbaycanın gənc rəssamı, yani Güney xanımın rəssamlıq deyək bir laboratoriyasındayıq, bir şəkil qaleriyasında, uzun şəxsi evində və yaxşı yaşayan da olsa fərq eləmir. Məsələ buradadır ki, mən özüm bu sahənin mütəxəssisi olmasam da, mən özüm batini məsələlərə meyil elədiyim kimi, yəni ruhani olduğum üçün, Güney xanımın bu işlərində baxanda, yəni Güney xanımın özünün daxili aləminin zahirdə təcəllisini görürəm. Məsələn, bilməm hansı rəssam olub, bir nəfər Şahzadənin qardaşını çəkib Avropada. Və onun gözlərinə baxmaqla, rəssam onun özündə, o çəkdiyi şəxsin özündə bir dəlili əlaməti durub və duyub. Və deyib ki, bu adam özünə qəst edəcək. Və məktub yazıb ki, hansısa karlara yazıb, deyib ki, sizin qardaşınız özünə qəst edəcək. Məktub gəlib gecik çatıb. Həqiqətən də qardaş özünə qəst edib. Yəni bu nədir? Rəssamlıq nədir? Rəssamlıq batini zahirdə təcəllü elətdirmək. Daxili aləmi zahirə çıxartmaq. Məsələn, mən sizin şəkillərdən bayaqlar, söhbətlərdən tutum ki, yəni siz o şəcərəmizdən danışdınız ki, yəni sizin babanız qurd məsələsini gətirəndə ki, yəni qurdu biz Oğuz elinin, Türk elinin bir simvoludur. Qurd nəyə görə o simvol götürürüz? Qurdda iki dənə xüsusiyyət var, böyük xüsusiyyət. Bir, azadlı sevərdir, iki, öz ailəsinə bağlıdır. Üçüncü də var o məhəbbətdə, yəni adına lüb, Azərbaycan onu necə demək olar? Tək sevər. Tək sevər deyək. Yəni siz də sizin şəcərlərinizdən olaraq, sizin əsərlərinizdən mən görürəm ki, siz də sevgidə, yəni möhkəmliyi, dayanacaqlığı xoşlayan bir şəxs. Məsələn, bu şəkilini özündən götürsək, daxili aləmindən götürsək, yəni siz, bizim daxili aləmimiz nəbati olsa da, nəbati olsa da, amma mənim məhəbbətim əslində nədir? Onların dənəcikləri ki, hamısı bir yerdədir, siz də bütün siz istəyirsiniz ki, sizin hissləriniz də hamısını qəbul edəsin. Onlarda ki, hamı düzdür. Yəni sizdə nə var? Onlarda olan dənəciklər kimi. Mən nəyim? Mənim yaxşılıqlarımı da, pis xüsusiyyətlərimi də onun kimi yaxırım. Və yaxud da bu şəkilin özündə, baxaraq ki, məsələn, günəş və ay dünyanın rəmzləridir. İnsan da orada düşünür, amma düşünməyinə baxmayaraq, biz hamımız birik. O qarpızın dənələri kimi. Yəni bu yer kürəsində biz birik. Əslində biz hamımız bir şeyin xidmətində olmalıyıq. Günəş işıq mənbəyidir, ay da gecə onun nurunu günəşdən alır. Yəni gecənin işıqlanması günəşdən asılıdır. Biz öz düşüncələrimizi işıqlandırmalıyıq. Nurlandırmalıyıq. Məsələn, bu ayaqda olan şəkil çox maraqlı bir şəkildir. Niyə ayaq? Siz bilirsiniz də. Bu cənnət anaların ayağı altındır. Aha, hansı anaların? Çünki ana ümumidir. Hansı anadan söhbət edir ki, o həqiqətən ona layiq olan. Niyə? Çünki peyğəmbərin də, alimlərin də, prezidentlərin də, baş nazirlərin də, sizin də, bizim də hamısı dünyaya gətirən anadır. Ona görə ananı uzatdır. Məsələn, baxın, ana Xəzər deyirlər, ana vətən deyirlər. Mən bir nəfər dünyası dəyişən yaxınlarda, 90 yaşında kişi nə deyir, bilirsiniz, ayana gəl. Gəl mənə yardımcı ol. Mənim nəzərim necə idi ayaq məsələsində? Bütün insanın bu bizim başımızda olan, burada əmliyə yaxın olan 1000 dənə çakra var, şeylər deyirlər, hindularda deyirlər. Bizdə də 1000 Allahın ismi var. Ayağına başda onlar bağlanır. Yəni ayaq o başın aparan bir qüvvədir, gücdür. Ayaq məsəl üçün 9 çakra vardır, 7-si bizdədir, biri ayağımızın altında, bir başımızın üstündə. Ayaq o altdan gələn enerjiyadır. O batindən, siz dediniz zaman, biz bayaqlar başlayanda dedik ki, sizin batindən gələn enerjiyanın zahirdə göstərilməsidir. Mənim nəzərim budur, məsələn, bayaqları şəkil. Bu məsələn, bu şəkil yenə sizin qayda o tək sevgi, məhəbbəti olmaz ki, yəni həqiqətən də mənim sevgilim
mənim gözümlə baxmalıdır bu dünyaya. Biz bir olmalıyıq, bizim gözümüz bir olmalıdır. Baxışımız bir olmalıdır. Nəzərimiz bir olmalı. Əslində deyirlər ki, ərlən arvadın suyu bir yerdə götürürlər. Mən sizə bir dənə misal çəkim, bir yaxınlarda bir yerdə idim. Siz təsəvvüzə gətirin ki, o xanımla yoldaşı bir-birinə o qədər çox oxşuyurdu. Mən qayıtım, ne siz bacı qalıb, deyir, yox, biz evliyizdir. Necə evlidirlər? Biri Hindistanlıdır, biri Azərbaycanlıdır. Hindistandan gəlib Azərbaycana, şeydə, tibb universitetində oxuyub, bunlar orada tanış olub, evləniblər. Elə bizim bacı qardaşdır. Biri Hindli, biri Azərdir. Yəni sizin dediyiniz odur ki, baxış birdir. Yəni biz ayrı-ayrı yerlərdə doğulsaq da bizim dünyaya baxışımız birdir. Bilmem, tapa bilmirsiniz, tapa bilməmişsiniz, həyatda anlam yox. Bu da onun kimidir ki, yəni sizin baxışınızla baxmıyor bu. Onun baxışları negativ olur. Məcbur edib ki, siz məsələlər negativ baxasınız. Bu birisi şəkil haqqında mənim rəyim nədir? Azərbaycançılıq. Yəni bu təzəlliklə sizdə bu fikir yaranmış olar. Bəli. Ki Azərbaycançılıq, yəni sürünəndən başlayıb. Keçmişdən elə bir gedib gəlir. Bəli, sürünəndən başlayıb. Atalarımız, babalarımız at oynatmaqla. Bu da bu simvolda sonsuzluq rəmzidir. Bilirsiniz, ərəb dilində bu vav hərfinə oxşuyur. Bir də 9 olaraq oxşuyur. Tərsinə qoyanda. Onun şeyi, simbolu 9 rəqəmi genetikada, genetik kodda göstərirlər ki, insanda təkrarla 1, 2, 3, 3 görsən bir, 1, 2, 4, 5, 6 görsən bir, 7, 8, 9 orada görsən bir deyir. Mən 3, 6, 9 rəqəmləri görsən bir genetikada. Bu da bizim genetik olaraq sürünənlərdən gəlib bugünkü günə çıxmamızdır. Bu, məsəl üçün, şəcərə çox maraqlıdır ki, indi bunu çəkən qardaşımız da bilər, bəlkə də xanım siz də bilirsiniz ki, indi genetiklər nə tapıblar? İnsan yaddaşı ana ilə keçir. Dünyada, məsəl üçün, insanlara gələn yaddaş məyəb biz elə bilirik, ata rəmzindən keçir, anadan keçir. Ana bu günləri dəli olanda, bilirsiniz də onu, evlat da dəli olur. Amma ata da dəlilik xüsusiyyətlər olanda evlatda o xüsusiyyətlər göstərmir. Məsələn, bu şəkil də, o bayaq ki, o ayaqlar şəkli xaş məsələsi. İlkin mənim nəzərim belədir ki, burada bu insan dünyaya gələndə birinci qarşılaşdığı, gördüyü məsələ ayaqlardır. Yəni, o ayaqlar onun həmişə demək olar ki, genetik yaddaşıdır. Genetik. Siz də bunu göstərmək istəyirsiniz ki, yəni, biz bir yerdən, hamımız bir yerdən qaynayıb gəlmişik. Yəni bir mənbədən gəlmişik, gələndə də hamımız, qadınlar da, kişilər də ayaqları görür. Ümumiyyətlə, sizin şəkilləriniz çox maraqlıdır Günel xanım. Yəni o, məsələn, yenə bu ikilik rəmzi, yenə bu baxış, yenə o gözün, bax o gözün davamıdır. Hə, düzdür, o işin davamıdır. O işin davamıdır, çünki onlarda mən oxşarlıq görürəm, eynilik. Yəni istəyirsiniz, istəmirsiniz, indi bilməm, malını balınmayıb həyatınızda. Ki eynilik olsun, baxış, o baxış bir-birinin güzgüsü olsun. Məsələn, Quranın Allahın nəzəri belədir ki, kişi ilə qadın bir-birinin libası gedir, geyimi gedir. Sonra bu həsələn bütün o şəkillərimizin, məsələn, maraqlı gələn mənzu bu oldu ki, o dünyadan bu dünyaya baxış. Həqiqətən də ana bətnində olanda uşaq hiss edir, uşaq duyur. Ona görə deyilə, hamiləlik vaxtında gərək qadına yaxşı baxasan, gözəl sözlər deyəsən, orada hətta deyilər, kimi görsən, həmişə kimi görsən, ona oxşuyur. Gözəllik nöqtəyi nəzərdən. O dünyadan bu dünyaya baxışdır. Yəni, o nəzərdir. Əslində, uşaq çıxanda bu dünya niyə ağlayır? Onun üçün ağlayır ki, mənim yerim yaxşı idi, mən hara gəldim? Qaranlıqdan işıqa. Necə? Qaranlıqdan işıqa çıxır. Qaranlıqdan işıqa çıxmaq. Yəni necədir? Quranda da onu buyurur, deyir ki, ayət öküzdə. Qaranlıqdan nura çıxardandır o. Sonra bu şəkilə daha toxunmuram. O müasir bugünkü pandemiya məsələsidir. Əslində, o maska, mən ona işarə edirəm ki, belə başa düşürəm ki, maska o deməkdir ki, artıq dünyada söz azadlığı qutardır. İndən belə susmaq. Söz azadlığı. Susmaq. Susmaqdır. Susub, bəyəxlərin qardaşla da söhbətimiz oldu ki, insanlar daha çox susanda onlarda o yaradıcılıq hissləri zəifləyir. İnsan ictimai bir varlıqdır, ictimai üçün yaradılır. İctimaiyyədə olmalıdır, bir yerdə ictimai olmalıdır. Bu birisi şəkil, o
insanların əqli xof kimi, yəni adurmanis olunublar. Bu da mən belə başa düşürəm, amma 1-2-3-4 məhəbbətin rəmzidir, eşkin rəmzidir. Ki xof kimi insanlar o başına vurdu, deyir, mən xof içdim və yaxud da nəsə içdim, beynimə vurdu. O beynə vurulmasıdır. Yəni eşk insanın elə bir şeylərə gətirib çıxardı ki, insan onu nəzarətdə saxlaya bilmir. Mən bunu eşklə bağlayıram. Bəlkə də həyatımızda olub belə bir şey. Ola bilər. Ola bilər, bəlkə də olub. Yəni, baxdığım gördüyüm şəkillər bu qədərdir. İndi bizim tamaşaçılar da inşallah maraqlanmaq istəsələr Günel xanımla, inşallah axta şey qoyarsınız ki, Günel xanımla baxmaq istəsələr, əlaqə saxlasınlar, əlaqə saxlasınlar, bu şəkilləri əldə eləmək istəsələr. Həqiqətən də doğrudan da məsələn, o da çox maraqlıdır şəkildə. Orada da məsəl üçün bir yerdə, o zastoryədə, yəni o süfrə arxasında süfrədə əyləşmək. Yenə sizdə ailə rəmzi gəlir. Sizdə deyəsən, məsələdə çətinlik olur. Ona görə belə çəkmiş. Ola bilər. Daha gerisi də danışa bilərik, biz gedə bilərik söhbətlərdir. Amma mən çox danışanda çox da insan yorur və səhv də buraxar. Qısa və lakonik olmalıdır. Bu qədər biz dedik. Günel xanımdan inşallah bu işdən də müvəffəqiyyət deyəndə ki, müvəffəqsiz mənim nəzərimizdən artıq siz sözünüzü demişsiniz. İndi cəmaat buna qiymət verməlidir, xalq bu sözü deməlidir. Bu qədər məndən. Çox sağ olun, inşallah gəlin görüşlərə qədər.